Ramin Namiqoğlu Quluzadə Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Naziri vəzifəsindən azad edilib. Bununla bağlı Prezident İlham Əliyev sərəncam imzalayıb. İlham Əliyevin növbəti sərəncamına əsasən Rəşad Nəbioğlu Nəbiyev Azərbaycan Respublikasının Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Naziri təyin edilib. Prezidentin digər sərəncamı ilə Rəşad Nəbioğlu Nəbiyev Azərkosmos Açıq Səhmdar Cəmiyyətinin sədri vəzifəsindən azad edilib.